Deməli yoldaşlar, danışırıq Lev-Vygotskinin sosial təlim nəzəriyyəsindən. Piaget ilə ən çox qarşılaşdırılan nəzəriyyə, qarışdırılan və qarşılaşdırılan nəzəriyyədir. Əslində çox da qarışdırılası bir məqamı da yoxdur. Çünki Vygotskinin istiqaməti tamamen fərqli istiqamətdədir. Piaget də tamamen fərqli istiqamətdədir. Bəzən mənə sual verirlər ki, müəllim, sizin fikrinizcə sosial inkişaf yaxşıdır yoxsa zihni inkişaf yaxşıdır? Hansını üstün sayırsınız? Siz hansına aid eləyirsiniz özünüzü? Ümumiyyətlə, bizim belə bir fikir irəli sürməyimiz düzgün olmaz. Çünki hər bir alim özünün fikirləri ilə bağlı gündəmdə olubdur və hər birindən də bağlı müasir dövrün özündə də insanlar var. Belə insanlar var ki, öyrənmələrini təklikdə həyata keçirdə bilmirlər. Daha çox ekstrovert şəxsiyyət tiplərinə uyğundular. Şəxslər arası intellektə sahibdirlər. Sosiallıq onlar üçün daha alternativdir. Amma elə insanlar da var ki, belə təklikdə öyrənməyə meyillidirlər. Özüm araşdırım, özüm kəşf eləyim, özüm əmin olum bir şeydən, özüm tətbiq eləyim, yerinə yetirim deyə fikirləşirlər. Bu isə tamam fərqli. Yəni, gördüyünüz kimi, müasir dövrdə də belə insanlar vardır hal-hazırda. Biz ona görə deyə bilmərik ki, hansı düz deyir, hansı səhv deyir. Biz sadəcə bunları öyrənməli və müvafiq olaraq hansının hansı fikri səsləndirdiyini və situasiyalarda bunu bizim qabağımıza necə çıxara biləcəklərinə baxmalıyıq. Vygotski yanaşmasına qədər Piaget nəzəriyyəsi daha çox öndə idi. Yəni, Vygotski öyrənmənin daha çox sosial amildən asılı olduğunu deyirdisə, Piaget isə daha çox şəxsi təcrübədən irəli gəldiyini bildirirdi ki, yəni şəxsin özünün təcrübəsi əsasında öyrənmə baş verir. Ona görə də Vygotskiyə qədər şəxsi təcrübəyə əsaslanan təlim ön plandaydı. Vygotskidən sonra artıq bu biraz sosial don geyinməyə başlayır və Vygotski özü rus olduğuna görə onun irəli sürdüyü bu nəzəriyyə, ümumiyyətlə onun yaşadığı həmin o quruluş, yəni ictimai quruluşda da sosializm aparıcı olduğuna görə nəzəriyyənin adı da eləməz sosial inkişaf nəzəriyyəsi və ya sosial təlim nəzəriyyəsi hesab olunur. Yəni, məsələn, mən bir şey bilmirəmsə, əgər sizdən soruşuramsa ki, bu, məsəl üçün, nədir, bunu mənə öyrədin, bu artıq Vygotski yanaşması hesab edilir. Amma mən sizdən belə soruşmasam, əgər mən sizdən soruşsam ki, soruşmadan daha doğrusu, siz mənə şəraiti qurursunuz, mənim özüm araşdırıb onu tapıramsa, bu Piaget nəzəriyyəsi hesab edilir. Vygotski öz baxışları ilə uşaqların öyrənməsi haqqında fikirlərimizə yeni bir nəfəs gətirdi. Onun nəzəriyyəsi sosial münasibətlərin zihni inkişafdakı fundamental rolundan bəhs edir. Aha, indi gəlin bu cümləyə bir aydınlıq gətirək. Yəni deyir ki, zihni inkişaf var. Bəzən testlərdə verirlər ki, Vygotski zihni inkişafı qəbul eləmir. Bu səhvdir. Zihni inkişaf var. O, Piagetin fikrini təsdiqləyir, deyir, insan zihni inkişaf eləyir. Amma özü yox. Onun zihninin inkişafı sosial ətrafdan asılıdır. Yəni, sən özün, deyir, kəşf eləyə bilməzsən. Sənin kəşfin sənə kifayət eləməyəcək. Sən örgədən mühit xaricdədir. Kənardan gəlir. Yəni, valideyn ola bilər, müəllim ola bilər, daha təcrübəli yoldaşın, dostun, sinif yoldaşın, yəni bunlar ola bilər. Görsən, burada deyir ki, sosial münasibətlərin zihni inkişafdakı fundamental rolu. Yəni, sosial inkişaf zihni inkişafın əsasını təşkil edir. Və bundan da çıxış edir o bildirir ki, onun araşdırması göstərir ki, uşaqların sosial və zihni inkişafı necə gedir? Paralel, bərabər gedir və bir-birinə əsaslanır. Bu fikri də görən kimi nə götürəsəm? Vygotski götürəsəm. Vygotski nəzəriyyəsinə qədər, və bu Piaget ilə bağlı olan cümlədir, ona görə deyirəm. Vygotskiyə qədər uşaqların öyrənməsinin daha çox onların şəxsi təcrübəsindən, baxın, daha çox onların şəxsi təcrübəsindən, şəxsi təcrübə söhbəti kimdə idi? Piagetdə. İrəli gəldiyi fikri geniş yarmışdı. Vygotski deyir, bunu inkar eləmir. Eləməsə də, şəxsi və sosial təcrübənin bir-birindən ayrılmaz olduğunu bildirdi. Bəyək vurguladığım, ikisinin paralel getdiyini bildirdi. Deyir, bu nəzəriyyənin özəyində uşaqların düzgün inkişafı üçün onların bir-birləri ilə ünsiyyəti, ətrafdakı sosial mühit dayanır. Yəni, məsəl üçün, qrup işini bu insanlar sevərlərmi? Əlbəttə ki, bu qrup işini sevərlər.
Cütlərlə işi sevərlərmi? Sevərlər. Bir gör gəlmə, bir-birindən yararlanma, bir-birinin fikirlərindən bəhrələnmə kimi fəaliyyətlərin hər birini Vıqutskinə laqələndirə bilər. Uşaqlar yalnız məktəbdə müəllimləri ilə deyil, təbii ki, bu sosial inkişafı təkcə müəllim təşkil eləmir. Sosial inkişafı eyni zamanda valideynləri, daha təcrübəli başqaları həyata keçirir. Daha təcrübəli başqaları dedim. Daha təcrübəli başqaları. İstənilən şəxs yox. Testdə bəzən yazır ki, məhz burada daha təcrübəli başqası hər kəs ola bilər. Xeyr yoldaşlar, hər kəs ola bilməz. Daha təcrübəli başqası səndən daha savadlı, səndən daha bacarıqlı biri olmalıdır. Və səni sahə üzrə daha bacarıqlı biri olmalıdır. Ha. Tutalım ki, sən ədəbiyyatsan, riyaziyyatda daha təcrübəli birisi sana nəsə eləyə bilməz, köməkli eləyə bilməz. Sən ədəbiyyatsansa, ədəbiyyatda səndən daha savadlı birisi sənə köməkli eləyə bilər. Yəni, olduğun sahə üzrə daha savadlı birindən söhbət gedir. Uşaqlar yalnız məktəbdə müəllimləri ilə deyil, valideynlər, sinif yoldaşları, bacı qardaşları bir yerdə oynadığı dostları ilə ünsiyyətdə inkişaf eləyirlər. Uşağın şəxsi həyat tarixçəsi, böyüdüyü cəmiyyətin tarixi onun nəyə daha çox maraq göstərməsini, öyrənməsi, bilməsini təyin edir. Yəni, mən bunu demək istəyirəm ki, təkcə bu ətraf aləm, cəmiyyət, insanlar, valideyn, müəllim yox, həm də yaşadığımız ölkənin mədəni irsi, mədəniyyəti, dövlətçilik ənənələri də bir növ desək ki, cəmiyyəti də bizim inkişafımızı təmin edə bilər. Deyir, onların dünyanın anlamasında müəyyən qədər həyatımızdaki böyüklərin, digər uşaqların, ideyaların, dəyərləri rolu var. Uşaq bir-biri ilə ünsiyyətdə olduqca, bir-birlərini dinlədikcə dil qabiliyyəti inkişaf edir. Yeni konsepsiyalar öyrənirlər. Başqa sözlə desək, Vygotskiyə görə cəmiyyət dil nədir? Uşağın inkişafında əsas rola malikdir. Vygotskiyə görə insan doğulandan etibarən, Piaget-də də bu var təbii ki, insan doğulandan etibarən diqqət, hissiyat, qavrama, yaddaş kimi mental funksiyaları özü ilə gətirir. Deyə bilərsiniz, müəllim, mental funksiya nədir? Mental da yəni bu hər kəsdə gəlir. Məsəl üçün mənim yaddaşlı olmağım, hafizəmin yüksək olması, hissiyatım, diqqətim, bunların hamısı mənə doğulan zaman bəxş olunubdur. Məndən bir yerdə doğulanda gəlibdir. Bunu sonradan qazanmır, amma yaddaşı sonradan mənə yükləmirlər ki, qavrama, hissiyat, duyğuları mənə sonradan vermirlər ki, mən doğulanda bunlara sahib oluram. Sadəcə olaraq deyir Vygotsky, Piaget. Piaget deyir ki, insan özü bunları inkişaf elətdirib daha yüksək mental bir xüsusiyyətə çata bilər. Amma Piaget elə düşünürsə, Vygotsky bunun tərsinə düşünür. Deyir ki, yox. Deyir, bu funksiyalara sahib olur. Və deyir ki, sosial və mədəni mühit bizə imkan verir ki, biz onları inkişaf etdirib yüksək mental funksiyaya sahib olaq. Yəni, daha pik nöqtəyə qaldıraq da bu vəziyyəti. Müasir dövrdə ən çox qarşılaşdırılan yanaşmalar əsasən Piaget və Vygotskinin yanaşmalarıdır. Necə dedik? Müasir dövrdə ən çox qarşılaşdırılan yanaşmalar əsasən Piaget və Vygotskinin yanaşmalarıdır. Bayaq dediyim məsələ. Zəhmət olmasa bir qeyd deyəcəm, o qeydi yazın. Yazın ki, Vygotsky ve Piaget'in her ikisi uşaqların daha çok oyunlar oynamasında öğrenmesini destekliyor. Vygotsky'da, Piaget'de uşaqlar daha çok oyunlar zamanı öğrenir deyirdi. Yine yazılı kısa şekilde. Uşaqlar daha çok oyunlar zamanı öğrenir. Ne deyir? Bu onların ortak cəhətləridir. Bir de bunu qeyd edeyim ki, zihni inkişaf əvvəl öyrənmə sonra gəlir. Bunu qabana yazın Piaget.
Zehni inkişaf evvel, öğrenme sonra gelir. Bunun karşısına yazın Piaget. Sonra yazın ki öğrenme zihni inkişaftan önde gelir. Öğrenme zihni önde gelir. Buna da Vygotsky yazın. Size sual verim. Sizin fikrinizde Vygotsky dilin rolünü yüksek değerlendirir yoksa Piaget? Vygotsky. Tabii ki Vygotsky. Vygotsky. Çünkü sosyallık meselesi vacip olan məhz Vygotsky'dir. Ona göre de bu çok başa düşülendir diye düşünürüm. Gəlin indi baxaq biz Piaget ile Vygotsky'nin burada karşılaştırılmasına. Mən bayaqlarım size vurguladım ki bu Piaget ile Vygotsky'nin oxşar farklı cihetleri var ve o yazdırdığım qeydəsində burada varsa o yazdırdım ki tez-tez o çaşdırır bizi yadımızdan çıxır, ona göre yazdırdım size onu. Demek ki, bakın arkadaşlar. Uşaqların zihni inkişafının mərhələləri baş verir. Belki uşağın zihni inkişafı mərhələlərdə baş verir. Uşağın zihni inkişafı mərhələlərdə baş verir deyirsə əgər, o hansı mərhələləri nəzərdə tutur? Hissə hərəkətdən formal əməliyyəyə qədər olan mərhələni təbii ki nəzərdə tutur. Sonra verir ki, uşağın əvvəllər zihni inkişaf formalaşır, sonra öyrənməsi baş verir. Bəxt yazdırdığımız qeyd. Uşağın zihni inkişafı onun ətraf aləmi kəşf etdiyi zaman baş verir. Fikir verirsiniz, öz ətraf aləmi kəşf eləyəndə daha yaxşı öyrənir. Tamam, bunu da bildik. Vygotsky da görə nə deyir? Zihnin inkişafının əsasında sosial münasibətlər dayanır, amma bu deyil mərhələlərdə gedir. Mərhələ məsələsini Vygotsky qəbul eləmir. Bu deyir ki, zihnin inkişaf əvvəl gəlir, sonra öyrənmə başlayır, amma bu da deyir ki, öyrənmə inkişafdan əvvəl gəlir. Vygotsky bunu deyir. Uşağın zihnin inkişafı müəllimlər, yoldaşı və daha bilikli başqaları ilə ünsiyyət zamanı başlayır, amma bu deyir ki, yox, öz ətraf aləmi kəşf eləyir. İkisinin ortaq cəhətinə nə yazmışıq? Uşaqlarda öyrənmənin daha çox oyun oynayarkən baş verdiyini düşünürdü. İkisi de. Bu ortak cəhətdir. Burada başka müqayisələr də var. Bax, sosial mədəni kontekstdə daha çox üstünlük veren təbii ki kim olacaq? Vygotsky deyəcək. Bunu Vygotsky bəyənəcək. Amma az əhəmiyyət verir Piaget. Konstruktivist nə deməkdir? İnkişaf etdirici. Yəni kognitiv konstruktivist, yəni zehni konstruktivist olan kimdir? Piaget'dir. Sosial konstruktivist olan Vygotsky'dir. Sonra inkişaf mərhələlərinə əhəmiyyət verir mi? Bəli. Çox əhəmiyyət verir. Mənə Piaget 4 dənə mərhələ təklif edib. Biz bayaqların bunu vurguladıq. Hissələrək ilkin əməli, konkret əməli, formal əməli. Tamam, bunu bildik. Vygotsky'da heç bir inkişaf mərhələsi təklif edilmir. Çünki sosiallıq ön planları. Öyrənmə inkişafdakı əsas proseslər. Burada Piaget'in bəzi terminləri var. Bizim bu terminlərin mənasını bilməyimiz önəmli deyil. Sadəcə mən bunun izahını belə deyim də vermişəm. Ekvilibrium, adaptasiya, assimilasiya, akomodasiya kimi terminləri biz bura vurğuluyuruq. Bu kimi terminlər harda əksini tapır? Vygotsky'da, Piaget'da daha doğrusu. Sonra Vygotsky'nin esas terminleri bunlardı. Yaxın inkişaf zonası, scaffolding, sonra dil, diyalog kimi, mədəni ünsürlər kimi elementler bura daxildir. Dilin rolu nədir bəs burada? Dilin rolu, yəni uşağın təcrübə kazanmasında və bölüşməsində nitqin rolu minimaldır. Demə necə dedik? Dilin rolu minimaldır. Uşağın təcrübə kazanmasında və bölüşməsində nitqin rolu minimal olan nə oldu? Demək ki, egosentrik nitq Piaget'də. Uşağın təcrübə qazanmasında və bölüşməsində nitqin rolu maksimaldır deyən. Yəni,
Biz bilirik ki, ünsiyyət daha aparıcıdır, diyalog daha aparıcıdır. Sonra eyni zamanda bir görgənmə, bu kimi məsələlər təbii ki, dilin inkişafının vacibiyyətini artırır. Ona görə bu Vygotskiyə aiddir. Bir də uşaq dünyanı tədqiq etməli və biliyi kəşf etməlidir. Bu tədrisdəki rolu demək ki, özü ilə bağlayırsa, özü kəşf eləməlidir. Bu Piagetdir. Amma deyir, uşağın müəllimləri və onlarla daha bacarıqlı yoldaş, onlara daha bacarıqlı yoldaşları ilə bir görgənmə üçün şərait yaradılmalıdır. Bir görgənmə söhbətində nə deyir? Vygotski yanaşmasına aiddir. Sonra biz Vygotski'nin ən məşhur terminlərinə gəlib çıxdıq. Vygotski'nin ən məşhur terminləri, iki dənə əsas termini var bunun. Bunlardan biri deməli yaxın inkişaf sonrası, biri də ki deməli scaffolding anlayışıdır. Yaxın inkişaf sonrası və scaffolding nədir? Mən sizə belə bir şey demək istəyirəm əvvəla. Hal-hazırda biz MİQ-a hazırlaşırıq. Və bizim MİQ-a hazırlaşmağımızı 3 mərhələ kimi düşünün də, belə fikirləşin. Hazırlıqdan əvvəlki dövr, hazırlıq dönəmi və MİQ. Nə dedim? Hazırlıqdan əvvəlki dövr, hazırlıq dönəmi və MİQ. Siz hazırlıqdan əvvəlki dönəmə qədər nələrsə bilirdiniz məsələn. Azdan çoxdan nəsə bilirdiniz. Necə dedim? Siz azdan çoxdan nəsə bilirdiniz. Hazırlığa qoşulana qədər. MİQ-a gedəndə də o hazırlıq dönəmində qazandıqlarınız sizə köməkli yeriyəcək ki, siz imtihandan uğurlu nəticə toplayasınız. Yəni, sizin hədəfiniz MİQ-dir. O hədəfə çatmaqdan ötürü də siz o hazırlıqdan əvvəlki dönəmdən elə bil yola çıxırsınız, düz MİQ-ə doğru gedirsiniz. Həmin yolunuz, o inkişaf yolunuza nə deyək? Hazırlıq vaxtı. Həmin o hazırlıqdan öncəki dönəmə deyək, birinci zona. Hazırlıq dönəminə deyək, ikinci zona. Bir dəqiqə. Deməli, buradan belə bir təsvir verəcəm sizə. Burada belə bir maraqlı şəkil var. Fikir verin. Uşaq dənizin sahilindədir, suyun sahilindədir. Və bu şəkildə nə görürsünüz siz? Sizcə uşağın burada olduğu hissə dərindir yoxsa dayazdır? Dayaz. Dayazdır. O təhlükəsizlikdədir də, belə deyək. Çünki orada batma təhlükəsi yoxdur. Uşaq burada bir müddət olandan sonra orada nə edəcək? Həmin zonadan, həmin o birinci zonada, bu gördüyünüz zona 1. Həmin zonada nə edəcək? Çoxlaşır. Yox, belə deyil. Biz bir şeyi çox eləyəndə nə edirik? Yox, bizim üçün adiləşir də. Yeni biraz bir daha qabağa. Daha da qabağa getmək istəyirik də, adiləşir bizim üçün. Tamam. İndi o uşaq, o uşaq. O burada şəkilə diqqət eləyin. Üçüncü zonaya gəlmək istəyir. Bak, üçüncü zonada fikir versiniz. Müstəqil üzür artıq. Bak, bu uşaq üçüncü zonaya gəlmək istəyir. Zona 3-ə. Bu birinci zonada olan vəziyyəti idi. Gördüyünüz kimi uşaq. Üçüncü zonada da bunanın xəyalını qurur ki, kaş orada üzə biləydim. Və burada 3 dənə zona var. Fikir versin, zona 1, 2 və 3. Həmin o üçüncü zona ilə həmin o birinci zona arasındakı dönəmə vaxta, həmin o öyrənmə prosesinə yaxın inkişaf zonası deyilir. Qısa buna biz yiz deyirik. Baş hərflərini oxuya bilərsiniz. Yiz, yaxın inkişaf zonası. Niyə görə mən bayaqlarım bunu sizə bizim hazırlıq prosesimizlə bağlı dedim? Sizin hazırlığa qədərki dönəminiz hansı zonadır? Birinci. Siz onda sıfır vəziyyətdəsiniz, yoxsa nəsə bilirsiniz? Yox.
Ümumiyyətlə Yani deyirəm, yəni mən sırf kurikulum demirəm, ümumiyyətlə bütün sahə üzrə deyirəm, hər kəsin yox, ixtisası üzrə də deyirəm də yəni. az da olsa bilinir de, evet. Siz nəyisə bilirsiniz də artıq, düzdür mü? İndi sizin o bildiyinizi istəyirsiniz daha da artırasınız, daha miqrə gedib yaxşı nəticə toplamaqdan ötürü, yaxşı, daha yaxşı yüksək nəticəyə qalxmaqdan ötürü deyirsiniz ki, gedim hazırlığa qoşulum. Hazırlığa. Həmin o ikinci zona sizə lazım olur ki, hop belib gəlib üçüncü zonaya düşə bilməzsən. Də sən ikinci zonanı keçməlisən. Ama senin burada müstəqil üzə bilməyin üçün bir məşqçiyə, bir köməyə ihtiyacın var, bir yardıma ihtiyacın var. Yəni sen bu birinci mərhələdəki, birinci zonadakı vəziyyətinlə üçüncü zonaya getmək istəsən, təbii ki, uğur qazana bilməyəcəksən. Səni daha təcrübəli birisi məhz bu ikinci zonadan keçirdər, sən orada ondan öyrənərsən, o səni öyrədər, həm sən hər cür səhvinə dözər, səhvini, düzünü, nəsə, yəni səni gətirər, üçüncü zonaya qoyar, deyər ki, mənli iş qurtardı, bundan sonra sənin özünsən. İndi siz mənə yaxın inkişaf zonasını nətər tərif edə bilərsiniz? Ama bir Mən şey bizim deyim. üçün Üçüncü siyahının zonada inkişaf artık uşaq zonası istəyirəm. müstəqil, uşaq artık üçüncü zonada müstəqil edəcək. Yani. Tamam, sonra necə tərif elədik Keçid bunu? zonası. Birinci, üçüncü zon arasındakı keçid zonası. Yani başka biraz da təkmilləşdirək bunu. Belə deyək də, öyrənmə dövrü. Məsələn, bizi özümüz üçün, məsələn, bura sizdən öyrənirik. Məncə bu ikinci zonadır. Tamam, əla. Kiminsə Tamam. yardımı ilə Olduğum yerden daha o irəliyə. Olduğum yerden olmak istediğim yere aparan zona. Ayso, yaxın inkişaf zonası, əla, bunu da demək olar. Belə bir şey deyə bilərəm, görün düzgün gəlir. Bacardığımla bacarmaq istədiyimin arasındakı öyrənmə dönəmi. Bəli, daha düzgün. Bacardığımla həmin an düzdür, bacarmıram ama bacarmak istediğimde hayalini kurduğumdu. Bu dövr elə bir yaxın inkişaf zonasıdır. Baxın, həmin dövrü deyirəm sizə, həmin dönemi deyirəm. Başka bir terminimiz de var, çox vaxt karıştırılır, ona göre karıştırmamak için deyirəm sizə. Bax, hal-hazırda mən sizi MİQ-a hazırlayıram. MİQ bizim üçün hansı zonadır sanki? Üçüncü zonadır. Birinci zona hazırlıqdan önceki dönemimiz idi. Tutalım, öz özümüzü oxuyurduq ki, nəsə biraz məlumatımız olsun. Bu birinci zonadır. Məhdud bir çərçivədə bilgimiz var idi. İndi hazırlaşırıq ki, daha yaxşı öyrənmiş olaq da. Hazırlaşırıq ki, daha yaxşı öyrənmiş olaq. İndi burada mən də sizi ikinci zonada köməkli eləyirəm. Bu hazırlıq dönəmimizdə elə bir öyrənmə dönəmimizdir. Yaxın inkişaf zonası. İndi size sual verirəm. Yaxın inkişaf zonasına öyrənmə yaxın inkişaf zonasında mı, birdə mi, yoxsa üçdə mi? Hansı zonada baş verir? İkide. İkinci zonada. Öyrənmə harda baş verir? İkide. Yakın inkişaf sonrasında. Bəli, yaxın inkişaf zonasında öyrənmə baş verir və sonraki mərhələdə də artıq sən müstəqil edirsən. Hətta belə bir şey de baş verir. Bu maraqlı tarafı budur. Bir müddət keçəcək. O üçüncü zonada sənin üçün ne olacak? Darıxdırıcı. El çatan asan. Bəli. Və sonra sən ne edəcəksən? Daha irəli bir yaxın inkişaf zonasına açılacaqsan. Onda sənə başqa bir insan köməkli eləyəcək. Davam edək. Deməli Necə ki mənim orta aha. ali məktəbə gedir. Ali məktəbdən miqdən də sonra sertifikasiya inşallah. Tamam da elə bil ki, bax, hal-hazırda MİQ hazırlaşırıq. Üçüncü zona bir müddət sonra adiləşəcək. Hansı ki, MİQ bizim üçün çətin idi. Sonra biz onu qazanmış olacaq. Adiləşəcək. Sonra deyəcək ki, sertifikasiya getməlisən. Onun üçün də yenidən nəsə bir köməyə ihtiyacın olacaq. Müxtəlif mənbələrdən, insanlardan, təlimlər vəsair vəsair. Yoxsa yenə də insan belə inkişaf edir. Görürsünüz, sosial inkişaf budur.
Başqaları köməklik eləyir, biz bir şey qazanırıq. Köməklik eləyir, biz bir şey qazanırıq. Yaxın inkişaf zonasını şagird müstəqil keçə bilirmi sizcə? Xeyr, kömək lazımdır mütləq. Mütləq elə yoxsa ta özü keçə bilirsə tabi Qotskinin nəzəriyyəsi nəyə keçirik ki? İndi gəldi yaxın inkişaf zonasının tərif olaraq, nəzər olaraq olan hissəsinə. Sosial inkişaf nəzəriyyəsinin ən vacib konsepsiyalarından biri yaxın inkişaf zonasıdır ki, Vygotskiyə görə ən səmərəli tədris, yəni öyrənmə burada baş verir. Yəni yizdə. Yiz. Bəs yaxın inkişaf zonası nədir? Və tərifi burada kifayət qədər açıq şəkildə yazılır. Yiz. Öyrənənin. Öyrədənin yox ha, testdə onu vermişəm. Öyrədən də yazmışam, öyrənən də yazmışam. Diqqətli olun. Öyrənənin uşaq və ya böyük artıq bacardığı ilə hələ öyrənilməsi həmin an üçün qeyri-mümkün olan sahə arasındakı öyrənmə zonası hesab olunur. Bu fikri daha da aydınlaşdırsaq, yiz şəxsin problemi müstəqil şəkildə həll edə bilmədiyi, daha təcrübəli başqasının, yəni müəllim, təlimatçı, valideyn, dost, yoldaş nəzarət altında öyrənilə bilən potensial inkişafın zonasıdır. Mən bunu belə təsvirlə də vermişəm. Aşağıdakı qeyd olunana diqqət eləyin. Şagirdin olduğu və onun üçün aktual zonadır. Elmi ədəbiyyatlarda bəzən bunun birinci zonanın adına aktual zonada deyirlər. Aktual zona. İkinci zona nədir? Yaxın inkişaf zonası deyirik biz buna. Nə deyirik? Yaxın inkişaf zonası. Bəlkə tərif buradadır. Bax, öyrənənin artıq bacardığı ilə hələ öyrənilməsi həmin an üçün qeyri-mümkün olmayan sahə arasındakı öyrənmə dövrüdür. Üçüncü zonaya baxın. Şagird üçün əl çatmaz olan naməlum zonadır. Yizdə daha təcrübəli başqasının təlimatı ilə bu bacarığa rahatlıqla yiyələnə bilir şəxs. Məhz burada da bu zonalı şəkilləri belə təsvir edir. Görürsünüz, birinci şəkildə budur. Təkcə birinci zona. Şəkildə gördüyünüz kimi zona 1-də uşaq rahatdır. Çünki gölməçənin dayaz yerindədir. Suda üzməyə gərək yoxdur. Təhlükə hiss etmir. Bir müddət sonra bu zona ona maraqsız gələcək. Daha irəliyə can atacaq. Zona 2, şəkildəki ikinci zona yaxın inkişaf zonasıdır. Bu zona şagird müstəqil şəkildə suda üzə bilmir. Daha təcrübəli başqası, anası ona üzməyi öyrədir. Məhz bu zona potensial inkişaf zonasıdır. Bir şəxsin öyrənməsi üçün vacib, əhəmiyyətli olan məqamdır. Bu yaxın inkişaf zonasıdır ki, burada da təlim baş verir. Uşaq üçün bu zona daimi möcüzələr və daimi uğursuzluqlar zonası ola bilər. Təbii ki, öyrənmə zamanı səhvlər qaçınılmazdır. Səhv də ola bilər, düz də ola bilər. Bu zona necə olacaqdır? Bunu müəllim həll etməlidir. Sizin iş tempiniz hər uşağa uyğun olmalıdır. Əgər siz həddindən artıq yavaş getsəniz, təlim irəliyə getməyəcək. Siz həddindən artıq sürətlə getsəniz, sizin uşaq yorulacaq və yüklənəcək. Ona görə uşağın differensiallığı, yəni müxtəlifliyi nəzərə alaraq bayatı keçirilməlidir. Üçüncü zonada belə bir şey yazılır. Şəkildə gördüyünüz üçüncü zona isə uşaq artıq rahat şəkildə üzə bilir. O artıq bu bacarığa yizdə yiyələnib. Çünki uşaq hələ birinci zonada olarkən, üçüncü zonada olmaq üçün əl çatmaz idi onun üçün. Yizdə daha təcrübəli başqasının təlimatı ilə o bu bacarığa yiyələnə bilir. Deyə bilirim ki, müəllim şagirdə köməkli eləyir. Düzdür. Müəllim şagirdə köməkli eləyir ifadəsi, yoldaşlar. Kömək sözü, bax, kömək, dəstək. Scaffolding deyirik biz buna, scaffolding. Scaffolding nədir? Kömək, yardım, dəstəkdir. Mən sizə MİQ imtahan verdiyimdə yaxşı nəticə toplamaq üçün köməkli eləyirəm. Deməli, mən nə eləyirəm? Kömək. Kömək nə deməkdir? Scaffolding deməkdir. Deməli, yoldaşlar, hal-hazırda mən nə eləmiş oluram? Scaffolding edirəm. Amma, biz nə edirik? Yizi qatırıq scaffoldingə. Yiz scaffoldingdimi? Deyil. Yiz scaffolding hesab olunmur. Niyə? Yiz prosesdi. Scaffolding onun içində yer alır. Biz hal-hazırda o hazırlıq dönəmimiz var. 3-5 aylıq məsəl üçün hazırlıq dönəmimizdə. Bu hazırlıq dönəmi yizdir. Mənim sizi etdiyim kömək isə nədir? Scaffoldingdir. Aydındır bu məsələ.
Bilmiyorum. Yani qatırıq bir-birinə ona görə deyirəm, yoldaşlar. Çünki scaffolding yanaşması proses deyil. Sadəcə olaraq bir fəaliyyətdir. Scaffolding bir fəaliyyətdir düşünün. Bu fəaliyyət elə bir fəaliyyətdir ki, daimi deyil, müvəqqətidir. Yəni sən uşağı 3-cü zonaya ötürəndən sonra o kömək yaradan qalxır. Mən səndən MİQ-ə girəsi deyiləm ki, bir yerdə. Sən MİQ-ə qədər mən hazırlaşdırıram, sən sonra MİQ-ə girirsən. Görürsən, mənim sənə eləyəcəyim kömək MİQ-ə qədərdir. Yəni 3-cü zona qədərdir. Yaxın inkişaf zonası qutaranda scaffolding dayanır. Çünki ondan sonra sən müstəqil işləyirsən. Mən bir növ desək ki, sənin 1-ci zonanla 3-cü zonanın arasında elə bir nərdivan kimi oluram. Bir körpüyəm elə bir. Sən o körpünün üzərindən keçirsən, gedirsən ora, uğur qazanırsan. Yenə deyirəm, scaffolding müvəqqəti körpü, müvəqqəti dəstək, müvəqqəti kömək deməkdir. Dayaq deməkdir. Məktəblərdə belə bir şey necə görürük biz? Çox sadə. Məktəbdə yadınızdadırsa, müəllimlər bizə tapşırıq verirdi. Sinifdə də onun tapşırığın bir nümunəsini bizdən yerinə yetirirdi. Deyirdi uşaqlar, başa düşdünüzmü? Bax, qalanların da evdə beləcə işləyin. Əslində də müəllimin elədiyi scaffolding idi. O bizim scaffolding eləyirdi. Niyə? Bizə bir şeyin necə etməyin yolunu öyrədirdi, amma hamısını elətdirmirdi. Bir-iki nümunə elətdirirdi, bəs elədi, kifayətdir. Scaffolding. Müəllimlər bəzən bunu belə başa düşürlər. Deyirlər ki, uşaq əgər sualı bilmirsə, deməli o sualın cavabını müəllimin özü cavablandırmalıdır. Bu düzdürmü sizcə? Əlbəttə yox. Bu birincisi fasitasiya qaydasına ziddir. Fasitasiyaya görə müəllim şagirdə öyrənmə yolunda kömək etməlidir. Yəni onun yerinə işi görməli demək deyil. Hər hansı bir işi onun yerinə görürəmsə bu nə hesab olunmaz. Scaffolding sayılmaz. Bax, qeyd vermişəm burada. Buna diqqət eləyin. Scaffolding şagird üçün problemin həllinə qısa yol göstərmək və ya onun müşahidəsi altında həmin işi onun əvəzinə görmək deyil. Necə? Scaffolding şagird üçün problemin həllinə qısa yol göstərmək və ya onun müşahidəsi altında həmin işi onun əvəzinə görmək deyil. Uşağın yerinə iş görürsən, sən scaffoldingə ziddir. Və ya uşağa ən qısa yol göstərirsən. Sən onu başa salmalısan. Ən qısa yolu göstərməklə mən sizə durum deyim ki, bunu gördün testdə ancaq bunu götür. Bunu gördün ancaq testdə bunu götür. Bu ən qısa yol göstərməkdir. Amma uşaq onun mahiyyətini başa düşmür axı. Anlamır yəni bu nə deməkdir. Mən sizə durum burada scaffoldingin qaydasını əzbərlədim. Deyim bunu belə oxu, bunu belə oxu, bunu belə oxu. Sən də gev testdə onun situasiya tipinə rastlaşanda müəllim mən əzbərlətdiyinizin heç bir uyğun gəlmədi ona. Yəni mən sizə bu qədər danışıramsa əgər, deməli mən sub başa salmağa çalışıram ki, scaffolding nə deməkdir? Mən sizə əslində gözü izah eləməklə belə scaffolding edirəm. Nə vaxta qədər eləyəcəm bunu? Sən test işləyənə qədər köməklik eləyirəm. Test işləyəndə artıq bəlli olacaq ki, sən mənim elədiyim izahla nə qədər öyrənə bilmisən. Uşaq müstəqil halda o tapşırığı yerinə yetirəndə körpü tədricən aradan qaldırılır. Başqa formada desək, necə ki bir boyaçı var, divarı boyayan adam evin daha hündür yerinə əlinin çatması üçün nərdivandan istifadə edir. Eyni yolla uşaqların həyatındakı böyüklər də uşaqların yoldaşları da müəyyən bir bilik bacarıq, yəni konsepsiyaya çatmaq üçün onlara yardım edə, bir növ nərdivan rolunu oynaya bilər. Yəni şagirdin inkişafında nərdivan olmaq üçün müəllimlər çox diqqətlə onları müşahidə etməlidirlər. Çünki uşaqların müxtəlif xüsusiyyətləri var. Biz onların o xüsusiyyətlərindən çıxış eləməliyik. Amma məsəl üçün, uşaq əgər vizual intellektə sahibdirsə, yəni vizual öyrənirsə, mən ona bir mövzuda çətinlik çəkəndə maksimum dərəcədə nə etməliyəm? Həmin o vizual elementlərdən istifadə edib ona dərs keçməliyəm. Mənim gözümdə ona elədiyim scaffolding sayılır. Görürəm ki, uşaq, məsələn, kinestetik öyrənmədədir. Demək ki, mən onu necə eləyə bilərəm ki, səmərəli olsun, o yaxın inkişaf zonasını rahat keçsin. Təbii ki, seçəcəyim metodları, üsulları məhz kinestetik intellektə uyğun şəkildə laboratoriya iş eləyərəm, rollu oyunları həyata keçirdərəm ki, onu bu yoldan keçirdə bilər. Bu testlərin birində var. Deyən aşağıdakı müəllim uşaq deyir ki, vizual intellektə sahibdir və
çiçəklərdə mayalanmanı, iki qat mayalanmanı başa düşmür. Müəllim neynəməlidir ki, uşaq yaxın inkişaf zonasını rahat keçsin? Təbii ki, burada vizualdırsa, demək ki, sən şəkil göstərə bilərsən bu prosesin, videosunu göstərə bilərsən, bir təsvirlər verə bilərsən, şəkilli təlimat verə bilərsən ki, uşaq onun qavrama tərzinə uyğun olan bir şeylə təmin olunsun. Köməkli edirsən də beləcə həm də. Scaffolding-ə belə bir nümunədə deyim sizə. Elə bil ki, evinizdə bir qonaqlı olacaq, bir ad günümü, bir yığıncaqmı, bir şənlikmi. Evinizdə stul azdır, stullarınız azdır. Nə edirsiniz? Qonşuya deyirsiniz ki, ay qonşu, mənə stollar ver, alt stollarını bizə lazımdır, bir qonaqlığı yola verək, sonra qaytararaq. Stolu aldınız, qonşu sizə bu jesti elədi də, belə deyək. Stol ömrü sizdə qalacaq. Təbii ki, yox. Qaytıracaqsınız. Nə vaxta qədər idi? Məclis bitənə kimi. Həmin o məclis prosesini düşünün. Yiz, yaxın inkişaf zonası. Orada qonşunun sənə etdiyi kömək isə scaffolding-dir. Scaffolding zamanı müəllim fasilitatordur. Fasilitatordur. Fasilitator nədir? Bələdçidir. Bələdçi. Müəllim şagirdə köməkliyə eləyir, yol göstərir, istiqamət verir. Əgər müəllim şagirddə siniflərin dialoguna mane olursa, sual-cavab eləmirsə, qrup işi gördürmürsə, uşaqlar bir-birlərinlə dialoga girib bir şey müzakirə edəndə onları sakitləşdirib dərsdə səs salmamalarını istəyirsə, bu müəllim demək ki, scaffolding-ə zidd davranmış olur. Scaffolding-in istifadə olunduğu təlim mühitində şagirdlər sərbəst şəkildə sual soruşur, öz fikirlərini söyləyir, yeni materialları öyrənməkdə yoldaşlarına dəstək ola bilirlər. Dərslərinizdə scaffolding-dən istifadə etməklə siz özünüz də dominant ekspert deyil, sadəcə fasilitator, yəni bələdçi roluna çıxış edirsiniz. Bu yolla şagirdlər nəinki öyrənməyi, hətta öyrətməyin məsuliyyətlərini özlərinə götürürlər. Niyə? Çünki uşaqlar da bir-birlərinə qrupda öyrənmədə dəstək ola bilirlər. Siz hər hansı bir şagirdin müəyyən bir tapşırığı və ya ifadəni başa düşmədiyini gördükdə scaffolding-dən istifadə edə bilərsiniz. Scaffolding-i sinifdə necə tətbiq edə bilərsiniz? Ola bilərsiniz scaffolding-i individual olaraq, yəni fərdi olaraq uşağa da tətbiq edə bilərsiniz. Ola bilər ki, sinif fəaliyyətlərinizdə də istifadə edə bilərsiniz. Burada 6 dənə strategiya var, yoldaşlar. Scaffolding-i sinifdə istifadə edilmə strategiyalarına. Bax, biz sizlə gündəlik planlaşdırmanı keçmişdik. Gündəlik planlaşdırmada müəllim çıxartdığı təlim nəticələrini nə etməlidir? Əvvəlcədən müəyyən etməlidir. Daha sonra nə etməlidir? Şagirdlərə elan etməlidir təlim nəticələrini, yoxsa yox? Etməlidir. Alt standartdan çıxarılan dərsin təlim nəticələrini şagirdlərə elan etməyimizin müsbət tərəfi nədir? Yiyələndiyi bilik bacarığı tam şəkildə bilir. Görür ki, yəni bu mövzunu öyrənsə hansı qazanc əldə edəcək? Aysa, yəni bu təlim nəticələrini şagird əvvəlcədən biləndə ən azından dərs ərzində nə qazanacağını əvvəlcədən aydınlıq gətirmiş olur. Düzdürmü? Bu şagirdə köməkdir yoxsa yox? Bu şagirdə köməkdir yoxsa yox? Köməkdir. Yaxşı. Bəs müəllim imla yazdıracaq. İmladan əvvəl çətin sözləri uşaqlara yazdırır. Sonra da imlaya başlayır. Və imlanın gedişatında da çətin sözlər qabaqlarına çıxdıqsa deyək ki, uşaqlar, baxın, həmin sözlərin dil lövhədən köçürdü. Bu müəllimin köməkdir uşaqlara yoxsa yox? Scaffolding-dir. Sonra müəllim evə tapşırıq verməmişdən əvvəl tapşırığın bir neçə nümunəsini sinifdə etdirir uşaqlarla bir yerdə. Sonra deyək, qalanını belə işləyərsiz. Bu da müvəqqət dəstəkdir. Müəllim də scaffolding-dir. Sonra müəllim şagirdlərə dərsi izah eləyir ya, həm də dərslə bağlı şəkillər, təsvirlər göstərir. Anlaması üçün köməkli. Hər uşağın tələbatını deyir. Bəli, müəllim mövzunu bir neçə müxtəlif yolla
şəkillə də izah eləyir, görüntü ilə də izah eləyir, hərəkətlərlə də izah eləyir, sözlü şəkildə də izah eləyir. Niyə müxtəlif yollarla izah eləyir müəllim? Diferensiallığı təmin edir. Köməkdir mi bu da? Bəli, bu da dəstəkdir. Bu da dəstək, bu da köməkdir. Sonra müəllim əgər bir işi özü görürsə, bu scaffoldingdir. Xeyr. Xeyr, müəllim. Şagirdə kömək etməkdir scaffolding. Sonra müəllim terminlərin izahını verir uşaqlara. Terminlər, yəni termin dilindən gör ki, terminləri uşaqlar çətin qavrayır. Ona görə birinci terminləri izah edir, sonra mövzuya keçir. Köməkdir. Kömək. Bu mövzu scaffoldingdir. Düzdür. Sonra müəllim görür ki, uşaqlar tapşırığı yerinə yetirməkdə məsələn problemlər yaşayırlar. Görürlər ki, tapşırığı yerinə yetirməkdə çətini yaşayırlar. Ona görə də tapşırığın sadələşmiş versiyasını verir. Sonra da yavaş-yavaş onu çətinləşdirir. Köməkdir. Bu da köməkdir. Bəli, uşaqlar sadədən mürəkkəb öyrənir. Scaffolding olar bu da. Scaffoldingdir. Sonra o qiymətləndirmə meyarları var. Qiymətləndirmə meyarları. Qiymətləndirmə meyarlarının özünü də şagirdlərə əvvəlcədən təqdim etmək elə nədir? Scaffolding. Bəli. Scaffoldingdir. Daha sonra bax, burada da var ki, çətin mətni oxumazdan öncə şagirdləri yeni sözlərlə tanış etmək. Məsələn, bu da scaffoldingdir. Məsələn, uşaqlar tutalım ki, sözləri başa düşmürlər. Biz onların üzərində işləyirik. Başa salıq. Gəlin keçək, sualın bir neçəsinə baxaq. 30-cu suala diqqət eləyək. Yazır ki, 30-cu sualda hansı fəaliyyət scaffoldingdir? A variantı. Bəli, A variantıdır. Düzdür. Bəli, digər variantları analiz edək. Tapşırığı şagirdin yerinə müəllimin özü icra etməsi. Bu səhvdir. Scaffolding deyil. Şagirdin suallara birbaşa cavab verir. Yox. Şagirdin suallara birbaşa cavab vermək. Yox. Əgər şagird sənə sual verirsə, sən nə etməlisən? Sualın cavabını birbaşa deməməlisən. Yönləndirməlisən. Resursa yönəlt. Eyni zamanda ipucu ver. Özü tapsın cavabı. Bu scaffolding sayılır. Sonra hər hansı bir konsepsiyanı yalnız bir üsulla izah etmək, yox, müxtəlif yollarla izah eləyərsən, anlaşılan olması üçün. Müəllim tapşırığı həll etmək üçün şagirdə ən qısa yol göstərmək. Axı dedim ki, ən qısa yol göstərmək düzgün deyil. Mahiyyətini açmaq lazımdır. 31-ə baxaq. Scaffolding deyil. Qorma. Söz tutmadı, ona görə gəldim bura. Çünki bizə özüm dərs olmamışdı, tamam çıxdım. Deyin zəhmət olmasa yoldaşlar. Bir variant müəllim müəyyənləşdirməməli. Şagirdin öhdəsindən düşmən müəllim tərəfindən müəyyənləşməli. Bəli, burada olacaq hər hansı bir konsept, daha doğrusu B. Mətnin içindəki məcazi mənalı sözlərin mənim tərəfindən müəyyənləşdirilməsi, bəli, bu scaffolding deyil, doğrudur. 30-cu suala da baxan səhmət olmasa. Bəli, detallarına qədər deyil izah etmək. Bəli, şagird nə araşdıracaq? Yol göstərək, detallarına qədər izah eləmə. Aydındır? Bəli. Gəlin, bir-iki dənəsində də baxaq. Baxaq elə 43-ə. Hansı fəaliyyət scaffolding deyil? Y variantı. Tapşırıq verərkən spesifik məqamların izah edilir olar. Təlim məqsədini şagirdə əvvəlcədən bu da olar. Mətni oxuyub anlamaq üçün strategiya təqib olar. D-dır cavab. Deyir ki, çətin tapşırıqların həllinin şagirdin özlərinə tapşırılması. Yoxda da ipucular verməliyik.
Sonra 44'də deyək, hansı fəaliyyət scaffoldingdir? Yoxsa buna da baxaq, sonra yekunlaşdıraraq. Hansı fəaliyyət scaffoldingdir? Şagird. Necə? E variantı. Baş keçən. Yox, D olmaz yoldaşda. Deyir imla zamanı. İmla zamanı bu səhvdə axır. İmladan əvvəl çətin sözlər izahını yazılır. Sözlər verir. Onda ye olur. Çətin məsələləri. Variant variantında. Biz onun əvəzini öyrənməliyik. Adı deyir, baş şagirdin sözün mənasını anlaması üçün prosesin əyaniləşdirilməsi. Yəni gözünün qabağında o o sözlə bağlı bir izah verməkdə, şəkil göstərmək, təsvir göstərmək o nəzərdə tutur. Tərəf dediyiniz nümunədir. Bəli. Yaxşı yoldaşlar, belə burada 50 dənə testi bunu götürürük. Mən sizə deməli 60 dənə testi göndərəcəm əlavə.